Mayın 14-də Bakıda Fəvvarələr meydanında bəzi ictimai-siyasi fəallar və jurnalistlər "Kriminal dövlət istəmirik" şüarı ilə aksiya keçiriblər. Bir neçə gün qabaq jurnalist Aytən Məmmədovaya qarşı hücum olub. Aytən Məmmədova bu hücumu özünün peşə fəaliyyəti ilə əlaqələndirir. Bir müddət əvvəl isə ictimai fəal Bəxtiyar Hacıyev naməlum şəxslər tərəfindən oğurlandığını açıqlayıb. Bundan sonra bəzi ictimai fəallar, hüquq müdafiəçiləri, jurnalistlər, siyasətçilər tələb ediblər ki, hakimiyyət tənqidçilərinə qarşı zorakılığa son qoyulsun və bu zorakılığa yol verənlər cəzalandırılsın. Daxili İşlər Nazirliyi Aytən Məmmədovaya və Bəxtiyar Hacıyeva qarşı hücumla bağlı istintaq aparıldığını bildirib. Aksiya bir saatdan artıq davam edib. Mafiya dövlət istəmirik! Mafiya dövlət istəmirik! Mafiya dövlət istəmirik! Polis aksiya başlamazdan əvvəl bəzi iştirakçıları saxlayaraq oradan uzaqlaşdırıb. Jurnalistin boğazına bıçaq dayamaq nə deməkdir? İstənilən halda insanlar dedikləri sözə görə, yazdıqları yazılara görə ölümlə təhdid olunmamalıdırlar. Əgər bu ölkədə həqiqətən demək vat azadlığı var deyirlərsə, rəsmilər demək bunu təmin etmək lazımdır. Demokratik bir cəmiyyətdə yaşamaq istəyirik. Bir gənc olaraq bunu istəyirəm ki, həqiqətən demokratik şərait qurulsun və biz də artıq beyin axını olaraq xarici deyil də öz ölkəmizə rahat demokratik bir şəraitdə qalaq və bura üçün işləyək. Aksiya iştirakçıları təkid ediblər ki, onlar Fəvvarələr meydanından Daxili İşlər Nazirliyinin binasına doğru yürüş edəcəklər və burada bəyanatlarını səsləndirəcəklər. Bizim marşrutumuz Daxili İşlər Nazirliyinin qarşısında bitəcək. Daxili İşlər Nazirliyinin qarşısında bəyanatımızı oxuyub dağılışacaq. Polis dinç aksiyanı zorakı aksiyaya keçsək çevirməsin. Polis əvvəlcə buna imkan verməyib və iştirakçıları ayrı-ayrı yerlərdə dairəyə alaraq sədd qurub. Beləcə, aksiya iştirakçılarından ibarət iki dairə yaranıb və hər ikisindən də şüarlar səsləndirilib. Rədd olsun diktatura! Yaşasın müstəqil, demokratik, azad Azərbaycan! Biz anti-milli rejimin idarəsini aldığımızda imkan verir. Azərbaycan əldən gedir. Bir müddət sonra polis aksiya təşkilatçılarına öz bəyanatlarını Daxili İşlər Nazirliyinin binasının yaxınlığında səsləndirməyə imkan verib. Bəyanatı səsləndirən hüquq müdafiəçisi Gülnarə Mehdiyeva deyib ki, onlar son vaxtlarda ictimai-siyasi fəallara, jurnalistlərə qarşı edilən zorakılıqların cəzasız qalmasına etiraz edirlər. Onlar tələb edirlər ki, bu cinayətlər dayandırılsın. Hüquq mühafizə orqanlarının bu cinayətləri araşdırmaması onu göstərir ki, bu cinayətlər sistemli xarakter daşıyır. Hesab edirik ki, bu cinayətlər son deyil və cəmiyyət olaraq etiraz etməsək, daha ağır cinayətlər, o cümlədən siyasi qətillər baş verəcək. Bizim tələblərimiz, kriminal dövlət istəmirik, mafiya dövləti istəmirik və cinayətlər dayandırılsın. Daxili İşlər Nazirliyi aksiyada saxlananların olmadığını bildirib. Aksiya zamanı heç bir insident qeydə alınmayıb. Bəyanat oxunuşu ilə başa çatan aksiyada saxlanan olmayıb. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin şöbə rəisi Elşad Hacıyev Facebook vasitəsilə bildirib. Azərbaycan hakimiyyəti bəzi beynəlxalq insan haqları təşkilatlarının ölkədə ifadə və media, o cümlədən siyasi azadlıqların olmaması ilə bağlı tənqidlərini rədd edir və ölkədə media azadlığına, ictimai-siyasi fəaliyyətə hər hansı maneə olmadığını bildirir.